Verilişin əvvəlindən elə sizə şad xəbərimiz var. Söz verdiyimiz kimi, ötən buraxışlarımızda haqqında danışdığımız Elbrus Dövlətovun bu dəfə problemindən yox, probleminin həllindən danışacaq. Lerik rayonundan olan Elbrus sağlamlıq vəziyyətinə görə çox əziyyət çəkməsi və dəfələrlə müraciət etməsinə baxmayaraq, 50 dərəcəsi ala bilməməsinə görə bizə müraciət edib. Üzləşdiyi problemlərin səbəbini öyrənə bilməyən Elbrusa biz bu mövzuda yardımcı ola bildik. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən bildirdilər ki, ona 3-cü dərəcəli 50 müəyyən olunub. Amma forma 88 sənədi tam tərtib edilmədiyindən bunu sistemi daxil etmək mümkün olunub. Biz də müxtəlif qurumlarla əlaqə saxladıqdan sonra öyrəndik ki, bunun üçün Elbrus Elmi Tədqiqat, Traumatologiya və Ortopediya İnstitutunda bir daha əyni müayinə olunaraq həkimdən epikriz almalıdır. Yəni, buna görə də Bakıya getməli və həkim müayinəsindən keçməlidir. Bakıya gəlməyə həm fiziki, həm də maddi gücü yetmədiyini deyən Elbrusa yardımcı olmaq üçün əlimizdən gələni etdik və onu Bakıya gətirdik. Ətraflı Aybəniz Məhərəmovanın reportajında. Elbrus Dövlətova niyə əlillik dərəcəsi təyin olunmamasının səbəbini öyrəndiyimiz günün növbətisində problemi həll etmək məqsədiyindən onu Bakıya gətirmək qərarına gəldik. 5-ci gün saat 11:00-da Lerik rayonunun Ucqar kəndlərindən birində, Vılıq kəndində yaşayan Elbrusla Bakıda Elmi Tədqiqat, Travmatologiya və Ortopediya İnstitutunda görüşməliydik və saat 11-ə bir neçə dəqiqə qalmış biz də Elbrus da buradaydıq. Xoş gördük. Necəsiz? Necə gəldiniz Elbrus? Yol uzaq idi, biraz əziyyət çəkdik, sözün doğrusu, sözünüzü yerə salmadıq. Gəldik, çıxdıq inşallah bura, inşallah hər şey yaxşı olacaq. İnşallah. Bir narahatlıq olmadı yolda? Narahatlıq belə səhətimlə bağlı, biraz incidir məni bədənim. Həm dizimdə, həm ayaqda qala bilmirəm, soyuqdur, özü də soyuq dayanda da ki, bədənim əsir. İndi gəlmişik, inşallah girək içəri, görək nə cavab verirlər bizə. Nəşiyyətləriniz vardı, harada ağrılarınız olurdu sizin? Doktor, deməli, bütün bədənim qalpədir. Hər ki dizimdir, kürək nahiyyəsidir, sol pənçəmdir, kürəyim də omurğamda üç yerdən çatdı olduğu üçün o da incidir məni. Yəni, otururam, dururam, həm belim incidir, həm qolum incidir, həm də ki dizim. Yəni, yerişdən və yaxud da əyilib qalpmada əziyyət çəkirəm. Bununla bağlı, 50 ilə bağlı müraciət eləmişəm. İmtina verir, deyir ki, birinci imtinanın səbəbi əlavə müalicəyə ehtiyacı var. İkinci imtinada deyir, sənət düzgün yazılıb, üçüncüsü deyir ki, forma 88 təsdiqləmir. Aynədir. İndi biz onunla bağlı həm müalicənizi də biz təyin edəcəyiz, müalicələrdən keçirəcəyiz. Ondan sonra lazım olan o yeni ki standartlar ki var, bu standartlara uyğun olaraqdan da sənədlərimizi hamısını qaydaya qoyacağız, verəcəyiz. Narahat olun, nə lazım olsa da, yəni ki, Elmi Tədqiqat Travmatologiya İnstitutunda da hər bir iş təşkil olunacaqdır. Həkim, olarmı bir söz soruşum? Deməli, Elbrus yenidən müayinələrdən keçməlidir, bir neçə, yoxsa... Elbrus bəy, şikayətlərinə uyğun olaraqdan da rentgenoloji müayinələrdən keçəcəkdir. Lazım olarsa, kompüter tomografiya, ultrasəs müayinəsi və qan analizləri, ehtiyac yaranması, bunlara uyğun bu müayinələrdən keçəcəkdir. Bunların uyğun, bundan sonrasında xəstənin ümumi vəziyyəti, mövcud durumu müəyyənləşdirildikdən sonra xəstəyə uyğun müalicələr təyin ediləcəkdir. Bizim reabilitologlar da baxar, buna uyğun olaraq reabilitasiya proqramları da təşkil ediləcəkdir. Və daha sonrasında durumu ilə əlaqəli olaraq da məlumat yazılıb veriləcəkdir ki, bununla bağlı da bizim qazimiz pensiya üçün, təqaüdü üçün başvuru eləyə biləcəkdir. Təşəkkür edirəm. Bu sənədi bugün alacaq? Əlbəttə, əlbəttə. Zaten bizim xəstəxanaya müraciət etdiyində, yəni gün ərzində işlər tamamlanır və növbəti günə qalmamış olur. Yəni qısa bir müddət ərzində iş yükü çox olsa da, amma təşkil olunan bir sistemli çalışma nəticəsində də bu işlər yolunda gedəcəkdir və hər hansı bir ləngiməmiz planlanmaqdadır. Kamil həkim, onda biz çox vaxt itirmədən başlayaq məncə. Elbrus indi bəzi müayinələrdən keçməlidir. O müayinələrdən keçsin, mən isə onun haqqında qısaca olaraq məlumat verim. Elbrus ayaq, bel və ciyərindəki qəlpələrdən əziyyət çəkir. O 2020, 2021 və 2022-ci illərdə dəfələrlə travmatologiya mərkəzinə gəlib.
burada müayinə olunub. Bu zaman ona epikriz də verilib. Həmin epikriz və digər tibbi arayışlarla birgə o əlilliklə bağlı iki dəfə müraciət edib. Özünün də az əvvəl bildirdiyi kimi müraciətlərin hər ikisində də müxtəlif səbəblərdən imtina verilib. Səbəb kimi göstərilən həmin problemi həll etdikdən sonra Elbrus üçüncü dəfə müraciət edib, amma köhnə epikrizdən. Bu sənəddə də yeni meyarlara əsasən XBT kodu olmadığından Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən avtomatik olaraq imtina qərarı verilib. Ona görə də Elbrusa əlillik dərəcəsi təyin olunması üçün bu sənəd olduqca vacibdir. Müayinə prosesi yekunlaşdı. Elbrusun hələ bundan sonra da evinə qayıtması üçün uzun yol qət edəcəyini, həmçinin ona əlillik təyin olunması məsələsinin gedişatını daha da sürətləndirmək məqsədi ilə əlindən gələn köməkliyi edən Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutunun kollektivi sayəsində sənəd də tez zamanda hazırlandı. Burada ətraflı məlumat yazılıb, hamısı bütün kodlara yazılıbdır. Oldu, çox sağ olun, doktor. Kesmiş olsun. İnşallah hər şey onda qaydasında olan narahatam, yaxşı? İnşallah, Allah köməyiniz olsun. Olduğunu şey keçmiş olsun, yolunuz açıq olsun. Yəni, hər zaman bu institut bütün kollektiv olaraq da, bütün qazilərimiz kimi sizin üçün də hər zaman açıqdır, hər zaman yaşılışıqdır, istənilən zamanda müraciət edə bilərsiniz. Nə lazım olsa biz köməkləyik, canla başlanda köməkləyə edəcək sizin üçün. Çox sağ olun, minnətdarım, hər şey üçün təşəkkür. Elbrus, de görək necəsən? Şükür, indi yaxşıyam, Allah köməniz olsun. Belə səhətimlə bağlı tam yaxşı deyiləm, inşallah o da müalicə alınan sonra yaxşı olacaq. Səhətləri də götürdük inşallah, şükür Allaha. 7 əməliyyatdan sonra səhət vermişəm əlilliklə bağlı, 3 dəfə imtina cavabı gəlib. İmtinadan sonra sizə müraciət eləmişəm Real TV-yə. Çox sağ olun, sözümü yerə salmadınız, gəlib çəkiliş apardınız. İndi bugün də durmuşa gəlmişik Travmatologiya İnstitutuna, buradan da arayış aldık. İnşallah sabah haftanın birinci günü, ikinci günü Lənkəran rayon mərkəzi xəstəxanasından vurarıq sistemə. Əlilliklə bağlı bir xəbər gələndə bizi xəbərsiz qoyma mütləqdir. Oldu, çox sağ olun, narahatım. İndi Lerikə gedirsiniz? İnşallah. Neçə saat yolunuz var Lerikə? Buradan Lerikə bizim kəndi Üzgər kəndi olduğuna görə 5-6 saata güclə çata bilərik. Yəni belə çıxır axşam saat 8-9-a inşallah. İnşallah. Bizim nömrəmizi bilirsən, fədakarlar verilişinin. Nə vaxt nə çətinliyin oldu, yığa bilərsin. Çox sağ olun. Təşəkkür edirik. Belə, kollektiv əməyin sayəsində daha bir qazimizin problemi də həllini tapdı. Bundan sonra Elbrusun edəcəyi bir iş qalır. O da bu sənədi götürüb, qeydiyyatda olduğu poliklinikaya aparmaq. Xəstəxananın həkimləri həmin sənədi sistemə daxil edəcəklər. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin həkimləri isə bunun sayəsində Elbrusu əlillik təyin edə biləcəklər. Əlbəttə ki, bu proses də nəzarətimizdə olacaq.